Selam dostlar. Bu gördüğünüz İlçin Rüstemli adlı bizim gençlerden biriydi. Bu da onun İlçin Rüstemzade yazır. Kurban Mehmetov deyir ki, yuxuda görürəm Həzrət Hüseyinlə görüşürəm. Məndən soruşur ki, 2017-də məni niyə ziyarətə gəlmədin? Kərbəlayı, mən də cavab verdim ki, zülmə məruz qalanları müdafiə edirəm. Onların maddi yardıma ehtiyacı var. O da mənə dedi ki, onda gəl keçək cənnətə. Sonra da deyir ki, Həzrət Hüseyin mənə dedi ki, səni izləyirəm. Hələ iyanə söhbətində soruşdurub işarə elədi ki, yardım edin. Dərd orasıdır ki, bu ölkədə belə maşinlikə inanan yüz minlər var. Əziz vətənlər, diqqətlə qulaq asın. İlkin Rüstəmzadə siyasi məhbus olub. Görək onun yazdığı statusun altında hansı müzakirələr gedir. Orada yüzlərlə deməli, rəydən sonra mənə yoldaşlar xəbər verdilər. Ona görə mən bunları yazdım ki, yaz görüm sənin ananda bu nömrə 051-580-48-90 olub mu? Olubsa anam bu nömrə mənə niyə vermişdi? Bacım Turan yazmışam burada, amma Türkandır. Demək, yazmaq istəmirdim, gördüm adam daha heç bir tərbiyə çərçələrini aşıbdır, məcburam deyəm. Bacısının adı Türkan olmalıdır. Bacım Türkan Nərimanov metrosunun yanında ayda ən azı bir dəfə mənimlə niyə görüşürdü? Təcili öyrən bura yaz. Yoxsa nömrəni efirə qoyub öyrənəcəyəm bu nömrənin sahibini. Ola bilər ki, sənin adından Türkan adlı qız dələduzluq edib. Mən o dələduzu tapacağam. Problem deyil. İlkin Rüstəmzadə, anandan soruşur, onun 051-580-48-90 telefon nömrəsi məndə hardandır? Türkan kimdir? İstəyirsən nömrəni qoyma efirə, xalq yollasın nömrənin sahibi kimdir və s. Deməli, niyə mən bunları dostlar yazdım? Sonra yenə yazmışam ki, salam İlkin Rüstəmzadə, Həzrət Hüseynə dediklərimin hamısını efirə deyə bilmədim. Ona həm də dedim ki, ya Hüseyin, mənim ölkəmdə bir gənc var İlkin Rüstəmzadə, onun ailəsindən yardım lazım idi. Bacısı Turana yazmışam, Türkandır, Türkan xanımın özünü bu adla mənə təqdim edirdi Turana kimi. Vasitəsilə hər ay İlkin Rüstəmzadənin ailəsinə öncə özüm 100-300 dollar, sonra da Kanadadan olan bir gözəl insan hesabına yardım edirdim. Həzrət Hüseyin də dedi ki, İlkin Rüstəmzadənin anası o vaxt xəstə idi, düz etmirsən. Hərçəndə sonradan ailəvi olaraq anın da başda olmaqla mənim əleyhimə indiki kimi ağzınıza gələni yazdınız. Fərq etməz, halalınız olsun. Ola bilsin ki, bacım Türkan xanım sən həbsdə olarkən mənim sənə və ailənə etdiyim yardımları səndən və ailəndən gizlədib. Məndə lazım olsan qəbirlər saxlanılır və yardım edən adam indi də sağdır. Təşəkkürlər. Mən bunları niyə yazdım dostlar? Buyurun, bu İlkin Rüstəmzadənin etirafı. Baxın. Yazın ki, Qurban Məmmədov, yardım etmişsiniz. Təşəkkürlər. Bunun nə dəxil var bizim mövzuyə? Oğlum, dəxil oldu ki, sən deyirsən, 2017-ci də mən dələduzluq eləmişəm. Belə çıxı ki, ananla bir yerdə dələduzluq eləmişəm. Mən öz ailəmin boğazından kəsib, öz halal zəhmətimi sənə yedirtmişəm türmədə. Sənin ananın xəstə idi, ona yedirtmişəm. Allah günahından köçdü, bunu deməməliyəm. Bizim din belə şeyləri bəyəmir, amma sən bu tərbiyəsi deyiləndən sonra mən məcburam bunları açsam, xalq bilsin ki, sənin özünün əxlaqın, mahiyyətin nədir? Ondan sonra başqaları görür, nə reaksiya verirlər? Oğlum, dəxil oldu ki, sən deyirsən, 2017-ci də mən dələduzluq eləmişəm. Belə çıxı ki, ananla bir yerdə dələduzluq eləmişəm. Mən öz ailəmin boğazından kəsib,
öz halal zəhmətimi sənə yedirtmişəm türmədə. Sənin ananın xəstə idi, ona yedirtmişəm. Allah günahından köçdü, bunu deməməliyəm. Bizim din belə şeyləri bəyəmir, amma sən bu tərbiyəsini eləyəndən sonra mən məcburam bunları açsam, xalq bilsin ki, sənin özünün əxlaqın, mahiyyətin nədir?